Dostlar, bugün sizə elə bir məhsul təqdim edəcəm ki, bütün o deyirsiniz həmişə işdən evə gəlirəm, yorğun hiss edirəm özümü, uşağım dərsdən evə gəlir, halsız olur, dərs oxumaq istəmir, iştahı yoxdur, rəngi solğundur. Bəzən sizə bunu xronik yorğunluq deyirlər, bəzən vitamin çatışmazlığı deyirlər. Bunların ən böyük faiz dərəcəsində hər birinin təməlində qan azlığı, dəmir çatışmazlığı və D vitamini əksikliyi var. Bugün sizə elə bir möcüzəvi məhsul təqdim edəcəm ki, bu məhsulu istifadə etsəniz, uşaqlarınıza versəniz, bu halların hamısının qarşısını ala biləcəksiniz. Elə bir məhsul düşünün ki, 4 kapsulasını istifadə edəndə gün ərzində 1 kilo müxtəlif meyvə tərəvəzin tərkibində olan elementləri, faydalı maddələri orqanizmə göndərmiş olursunuz. Bu məhsul spirulina məhsuludur. İçində 100 kapsul olur. Ailənin bütün istifadəsi üçün yararlıdır. Uşaqdan böyüyə hər kəsə verə bilərsiniz. Təbii ki, məhsulu istifadə etmədən öncə hansı şəxs istifadə edəcəksə, onun orqanizması ilə bağlı məlumatları mənə verəcəksiniz. Hansı dərəcədə istifadə etməlidir, nə formada istifadə etməlidir, bunlar hamısı bizim mütəxəssislər tərəfindən sizə təqdim olunacaq.